Orxan, salam. Salam, xanım. Salam. Orxan, bilmirəm göz aydınlığımı verim, bilmirəm nə deyim, amma bacın tapıldı. Anan bildimi? Bəli, anam bildi, bəli, anam. Nə reaksiya verdi? Anan nə dedi? Xanım, vallahi anam nə reaksiya verəcək? Getdiyi gündən, getdiyi gündən anam psixiatrda, ona nə reaksiya verəcək? Bir yaxşı hərəkət eləməyib ki, nəsə bir xoş şay olsun, nə bilim, sevinsin. Telefonun səsini biraz, daha doğrusu televizorun səsini biraz alın. Heç mi sağ olduğuna sevinmədiniz, Orxan? Xanım, vallahi öyle bir vəziyyət yaradıb, elə qoyub gedib, nə tərb, uşaqları, körpə uşaqları, nə bilim, bütün ananı, qohumu, əqrəbəni, ailəni, uşağı, hamısını elə bir vəziyyətdə qoyub gedib ki, heç nə onun sağlığı, nə dirisi, nə ölüsü, heç bir, nə bilim, bizim üçün də ölmüş kimi bir şeydir. Ama her halde sağdır ve studiyadadır. Belki demek istediğin neyse var. Demek istediğim ne olacak? Ona ben demek istediğim o küllü səhvdi. Nahilip, səhv edip onun hiçbir ağlamağında, o körpələrin gözyaşlarının, nə bilim, bütün qohumların, ananın, kardeşin, ailənin, bütün qohumluğun hamısını tasdiyib, nə bilim. Ama mektubu, Orxan, ama mektubu size yazıb, size biraz inanıbdı. Xanım, mənə mektub yazıb, bu mənə nə inanıb? Mənə gəlib o qabacını mektub yazmağa ehtiyac yox idi. Elə bir problemleri var idi. İndi kasatçılıq zamanıdır, həyatdır. Axı deyir ki, mənim acı həyatımı kənardan seyr edirdilər. Niyə bir qardaş kimi müdaxilə edib bacının xoşbəxtliyi üçün zamanında çalışmırdın ki? Acı həyat deyəndə bu kasatçılıq hər kəsdə olur, hər kəs 100% yaxşı yaşamaq insanların hər bir hamının öz bir kəsatçılıq olur, nə çətinlik olur, nə bilim, indi o elə bir çıxacaq, qaçacaq bir şey var idi, gəlib elə bizə qatıydı, mənə deyir. O barədə mən heç bir şey demir ki, mən qatıdan çıxacağım, bu qədər. Bu kəsatçılıqdır, bu söz-söhbət oldu olardı da, bizim heç mi ailəmizdə nə olar, nə olasın, nə bizim ailəmizdə. Heç bir dəfə gəlib demədi ki, qardaş, vəziyyətim pistir, qaçmaq istəyirəm, bu yerə gəlib çatmışam. Yaşları sizin qəlbinizi zərrə isitmədi. Xanım, o körpələrin qoyub gedilməsi, ailəsinin, nə bilim, bu qohumluğun, nəslin, kökün, başın yerə soxması mənim üçün göz yaşları, bəli, heç bir mənə o bir yaxşı təsirat bağışlamır. Nə bilim, nə deyim? İndi gəlib, Orxan, biz orada sabah sizə gəlmək istəyirik, bir ananla danışmaq, sizlə danışmaq. Xanım, anamın valla, mən əvvəlki gündən sizinlə əməkdaşlar da gəliblər, yəni anamın o qədər belə danışacaq, bir nətər deyim, bir yəni qüvvəsi yoxdur. Amma istər-istəməz, ola bilməz ki, onun qızına söz olmasın, ən azından bundan sonra onun üçün. Onun qızına söz olacaq, onun qızına söz oldu ki, o getdi, başımızı yerə soxdu, ailəni, onun tamam. Yoldaşını, qardaşını. Orxan, biz sizinlə sabah yenə danışacaq, çünki sabah burada başqa məqamlar olacaq, bir neçə etiraf olacaq. İstəyirəm onları eşidəsiz, sonra sizinlə danışa və bununla paralel mən bütün ucarı dəvət edirəm. Sabah yenə də bizi izləməyə və artıq bütün suallara son qoymağa, bütün Azərbaycan hali olacaq ki, əslində nələr səhv idi, nələr düz idi.